Milli Məclisin payız sessiyasında deputatlar uşaq pulu məsələsinin müzakirəyə çıxarılmasına çalışacaqlar. Biqaz xəbər verir ki, bu barədə Oxaza, Parlamentin İnsan Hüquqları Komitəsinin sədri müavini Tahir Kərimli bildirib. Bir müddət öncə Milli Məclis sədri Sahibə Qafarova uşaq pulunun bərpasının müzakirəsi üçün parlamentdə işçi qrupu yaradılması barədə göstərik verib. 2006-cı ilin yanvarın 1-inədək Azərbaycanda uşaq pulu verilirdi. 2006-cı il 1 yanvar tarixindənədək Azərbaycanda ailədə adam başına düşən orta aylıq gəlirin 16500 manattan az olduğu hallarda uşaq doğulduğu aydan başlayaraq 16 yaşa çatana dək aylıq 9000 manat məbləğində müavinət verilirdi. 2006-cı ilin yanvarın 1-dən ünvanlı dövlət sosial yardımı haqqında qanun qüvvəyə minib və əzi təminatlı ailələrə ünvanlı yardımlar edilməyə başlanıb. Bununla da uşaq pulu ləğv olunub. Deputat Tahir Kərimli söyləyib ki, siyasət siyasətində uşaq pulunun təyin olunması üçün optimal variantlar ətrafında müzakirələrin aparılması ekspert rəylərinin dinlənilməsi gözlənilir. Millət vəkili digər vacib məsələnin də gündəmdə olduğunu deyib. Onun sözlərinə görə bu mərkəzi seçki komissiyasının yenidən formalaşdırılması ilə bağlıdır. Qeyd edək ki, mərkəzi seçki komissiyası 18 üzvrdən ibarətdir. Qurumun bütün üzvləri Milli Məclis tərəfindən seçilir. Seçki məzəlləsinə əsasən mərkəzi seçki komissiyasının 6 üzvü Milli Məclisdə çoxluq təşkil edən siyasi partiyanı 6 üzvü bir tərəf deputatlar, 6 üzvü isə parlamentdə azlıq təşkil edən siyasi partiyaları təmsil edir. Bildirək ki, Milli Məclisin pay sessiyası sentyabrın 30-nda başlanır və dekabrın 30-unadək davam edir.